Azərbaycanın 1-ci vitse prezidentinə və vitse prezidentlərinə ömürlük diplomatik pasport veriləcək. Bu, Prezident İlham Əliyevin bu gün imzaladığı Pasportlar haqqında, Dövlət qulluğu haqqında, diplomatik xidmət haqqında qanunlarında və Vergi məcəlləsində dəyişiklik edilməsi haqqında qanunda öz əksini tapıb. Belə ki, dəyişikliklə xarici işlər nazirliyi tərəfindən öz vəzifələrini icra etməyə başladığıdan Ən gecə 15 gün keçənədək Azərbaycanın birinci vitse prezidentinə və vitse prezidentlərinə diplomatik pasport veriləcək.